Hər vaxtınız xeyir, sənin səsinə baxırsınız. Mehdiabad qəsəbə sakinləri həm yol, həm də kanalizasiya problemindən əziyyət çəkirlər. Deyirlər ki, mövcud vəziyyətlə bağlı üz tutmadıqları qurum qalmayıb, lakin problemin həlli istiqamətində heç bir tədbir görülmür. Sakinlər həmçinin yol kənarına atılan məişət tullantılarından da narahatdırlar. Öyrəndim, 28 mart küçəsi Mehdiabadın ana küçəsidir. Orada heç bir şikayət, nəsə narazılıq yoxdur. Bizim o küçədə minlik ana xəttimiz gedir Binəqədiyə tərəf. Yəni, belə şikayət yoxdur orada kanalizasiya ilə bağlı, heç bir ciddi problem yoxdur. 28 mart küçəsidirsə, o bir küçələrdə kanalizasiya xəttlərimiz yoxdur heç. Qurulanlarda, qustar üstündən qurulanlardır zaman çəkən. Sumqayıt şəhərində məcburi köçkünlər üçün inşa olunan yaşayış kompleksində elektrik xətti təhlükəli vəziyyət yaradıb. Sakinlər deyir ki, elektrik xətti uzun müddətdir ki, açıq vəziyyətdədir. Problemlə bağlı bina nəzarətçilərinə, Azər İşıq ASC-yə müraciət olunsa da məsələ həllini tapmayıb. Azər İşıq ASC-dən bildirildi ki, sözü gedən yaşayış kompleksi onlara aid deyil. Bu səbəbdən problemin həllində məsul qurum Azər İşıq deyil. Buna baxın, bu elektrik stansiyasıdır. Özdə yüksək gərginlikdə. Bu binada deyirdilər, böyük market olmalıydı. O binanın tok kabelini görsünüz. Baxın, bana çıxır. Burada kəsiblər kabelin yarısını oğruyub aparıblar. O tok da elə yarı-yarımçıq, oradan iki kabel gedir. Yarı-yarımçıq açıqdır. Burada kimisə ailəsi, uşağı, nə bilim, bir körpəsi burada keçib oynasa, vurub öldürsə, buradakı nəzarət eləyənlər kim cavab verəcək buna? Masallı rayon sakini Ramil Mirzəyev deyir ki, pensiyası kəsilib. Bu isə onun ağır olan maddi vəziyyətini bir qədər də çətinləşdirib. Deyir ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət etsə də şikayəti təmin olunmayıb. Özüm xəstəyəm, əsəbi xəstəsi, nervoloji əsəbi xəstəsiyəm. Heç yerinə dolanışım yoxdur. Pensiya alırdım, pensiyamı kəsiblər. Açıq söhbət deyim, yalan lazım deyim mənə. Alırdım, 2 il kəsiblə pensiyam kəsilib. 2 uşağım var, bir ailəm, bir özüm. 4 nəfər öyü. Böyük oğlum Qazaqda əsəldə, səhər qoşundadır. 4 ay gedib. Yəni, özüm dolana bilmirəm. Yəni, xəstəyəm. Xahiş edəm, mənə köməklə edirəm. Heçinə dolana bilmirəm. Xahiş edəm, cənab prezidentə. Yəni, çatdırılsın, yəni, mənim pensiyam yəni, cüzəsində, yəni, heç nə dolana bilməyəm, xahiş edəyim, yəni, mənə köməklə edəyim, artıracaq xahiş edəyim, cüzəsində çəkdirilə, nə ilə eləsən, çəkdirilə baxsınlar, yəni, dolana bilməyəm, heç nəyim yoxdur, özümdə xəstəyəm, oturmuşam evdə, işləyə bilməyəm. Masallı rayon sakini 1984-cü il təvəllüdlü Mirzəyev Ramil Yasəroğlunun əliliyin həm elektron sistem üzərindən, həm də ikisi 11-ci ay 2023-cü il tarixdə Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin həkim ekspertləri tərəfindən əyani baxış zamanı qiymətləndirilib. Müayinə zamanı vətəndaşın hazırki sağlamlıq vəziyyətində əlillik təyinatına əsas verən əlamətlər müşahidə edilməyib. Bu səbəbdən Nazirlər Kabinetinin 13 may 2022-ci il tarixli 187 nömrəli qərarı ilə təsdiq edilmiş əlilliyin müəyyən olunması meyarlarına uyğun olaraq diaqnozun əlillik əlaməti təyin etməməsi barədə qərar qəbul edilib. Sabirabadın Moranlı kənd tip məntəqəsi yararsız vəziyyətdədir. Vətəndaşlar bildirirlər ki, məntəqənin şəraiti heç bir xidmətin göstərilməsinə imkan vermir. Bütün otaqlar uçuq, sökü vəziyyətdədir. Qeyd olunur ki, məsələ ilə bağlı müraciətlərinə baxılmır. Sabirabad rayon icra hakimiyyətindən bildirildi ki, tip məntəqələri təbibin tabeliyində olduğundan məsələnin onlara aidiyyəti yoxdur. Təbibdən isə bildirdilər ki, məsələ araşdırılacaq. Başı dəhənlə ölçülməyəm, adım sağ ol, yorğunlar nə səhəni? Bu həftəlik bu qədər. Şikayətlərinizi videoya çəkib bizim WhatsApp nömrəmizə göndərə bilərsiniz. Hələlik.